Bugün saat 15:00-da Bakının 28 May metro stansiyası yaxınlığında qanunsuz həbsinə etiraz olaraq artıq 35 gündür aclıq aksiyasını davam etdirən Salih Rüstəmliyə azadlıq tələbi ilə aksiya planlaşdırılmışdı. Aksiya barədə öncədən xəbər tutan polis əraziyə xeyli sayda qüvvələr toplayıb. Aksiyaya başlayan kimi müdafiə xətti təşkilatının həm təsisçiləri Zaur Əkbər və Zəfər Əhmədov saxlanılıblar. Ay Allah! Ay! Ay! Zəfər Əhmədov və Hazırda Zəfər Əhmədov və iki nəfər də şəxs saxlanıldı. Zəfər Əhmədovla Zaur. Gördüyünüz kimi daha iki nəfər şəxs saxlanıldı. Onlar biri. Daha iki nəfər xalq cəbhəsinin üzvləri saxlanıldı. Yavaş yavaş. Gelin yavaş. Ben şey diyeyim, ben de sokak. Hürmetli izleyiciler, iki nəfər də aksiyada iştirakçısı saxlanıldı. Onlar Salih bəyə azadlıq şüarları səsləndirirdilər. Qeyd edək ki, Müdafiə Xətti İnsan Haqları Təşkilatının 201 Zəfər Əhmədov və eləcə də Zaur saxlanıldı. Onlar da hər hansı bir istiqamət apardıqları haqqında məlumatımız yoxdur.